Ötən ilin 19-20 sentyabrında Qarabağda həyata keçirilən antiterror əməliyyatları zamanı ağır yaralanan və bu il aprelin 7-sində müalicə aldığı tibb müəssisəsində dünyasını dəyişən Azərbaycan ordusunun zabiti Leytenant Bağırov Ülvi Hənifoğlu Salyanda dəfn edilib. Dəfindən öncə şəhidin üç rəngli bayrağa bürünmüş tabutu doğulduğu evə gətirilib. Vida mərasimində şəhidin ruhuna dualar oxunub. Sonradan onun nəşi Salyan Şəhidlər Xiyabanına aparılaraq torpağa tapşırılıb. Qeyd edək ki, dəfn mərasimində şəhidin doğmaları Salyan rayon icra hakimiyyətinin başçısı Sevindik Hətəmov, deputat Fəzail Ağmalı, hüquq mühafizə orqanlarının əməkdaşları, şəhidin hərçi yoldaşları və ictimaiyyət nümayəndələri iştirak ediblər. Maşını sür de, nerede devam edelim ya? Allah'ın